Sabah Azərbaycan da bəzi yolların buz bağlayacağı gözlənilir. Bu barədə report Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, yanvar ayının 8-dən 12-dək ölkə ərazisində yağıntılı və şaxtalı hava şəraiti ilə əlaqədar olaraq bəzi yolların buz bağlayacağı gözlənilir. Dumanlı hava şəraiti ilə əlaqədar olaraq avtomobil yollarında görünüş məsafəsinin 200-700 m-də məhdudlaşacağı ehtimalı var.